Ötən həftə erməni rəsmiləri Qarabağdan 90 min erməninin Ermənistana gəldiyini bildirmişlərsə, bu rəqəm indi 100 mini keçib. Ermənistan hakimiyyəti vaxtilə Azərbaycan torpaqlarına qeyri-qanuni yerləşdirdiyi, indi isə geri qaydan erməniləri taleyin ümidinə buraxıb. Onlardan bəziləri yaxınlarının evində qalsa da, əksəriyyəti küçədə gecələyir. Bütün resursunu müharibəyə yönəldən və böyük hissəsini itirən hökumət bu ermənilərə heç bir kömək etmir. Politoloq Qabil Hüseynli müsahibəsində bildirib ki, Nikol Paşinyan cəbhədəki uğursuzluqlarına görə tezliklə xalqına cavab verməlidir. Ermənistan mətbuatında bu fikirlər tez-tez səslənir. Hətta Ermənistan diasporasından Nikol Paşinyana bir məktub ünvanlanıb ki, hakimiyyətdən getməsi belə davam edərsə sonunun yaxşı olmayacağı bildirilib. Ermənistan müxalifəti hələ ki sözdə təzyiqləri davam etdirir. Əməldə isə çox da dərinliklərə getmirlər, çünki ölkə müharibə şəraitindədir və atacaqları hər bir addım uğursuzluqlarını daha da sürətləndirə bilər. Amma aydındır ki, Ermənistanın ordusu tamamilə darmadağın olub, ölkədə ciddi iqtisadi böhran özünü göstərir. Nikol Paşinyanın məsuliyyətində olan sahələrin məğlubiyyətlərini asanlıqla görmək olar. Hətta onun devrilməsi, daha sonra isə Robert Koçaryanın hakimiyyətə gəlməsinə də hazırlıqlar gedir. Nikol Paşinyanı hərbiçilərin devrəcəyi ilə bağlı fikirlər də səslənir. Bundan sonra isə ölkədə hakimiyyətin hərbiçilərə veriləcəyi ehtimal olunur.